Bravo yerli bazarda modern market ənənəsini gücləndirmək məqsədi ilə Bravo brend məhsullarını istehlakçılara təqdim edib. Bravo brend məhsulları alıcılara gündəlik ehtiyaclarını qarşılayan, beynəlxalq standartlara uyğun və əlçatan qiymətlərlə təqdim olunan geniş çeşidli məhsullar təklif edir. Bravo Supermarket Azərbaycanın modern market şəbəkəsidir. Bu gün biz Bravo brend layihəmizi qürurla təqdim edirik. Bravo brand. Bravo brendin məqsədi müştərilərimizə əlçatan qiymətlərlə keyfiyyətli məhsul çeşidləri təqdim etməkdir. Bu məhsullar sayəsində biz müştərilərimizə davamlı şəkildə keyfiyyətli məhsulu doğru qiymətlərlə təqdim edirik. Bu gün burada təqdim etdiyimiz məhsullar strateji marketinq planlarımızın nəticəsidir. Biz müştərilərimizə sadəcə məhsul deyil, sevərək aldığı, etibar etdiyi brend yaratmağa çalışırıq. Bravo olaraq Bravo brend strategiyamızın mərkəzində keyfiyyət dayanır. Çünki biz anlayırıq ki, müştərilərə təklif etdiyimiz hər bir məhsul onların etibarına cavabımızdır. Məhsul çeşidinə qida məhsulları, təmizlik vasitələri və gündəlik istifadə üçün nəzərdə tutulmuş digər məhsul qrupları daxil edilir.